Mənim evim de buradan su apardı. Bütün kanallar tökülüşdü kəndə. İcra hakimiyyəti gəldi. Mən ne bilim kim gəldi. Gəlib gözləriylə gördülər də. İndi də o dağ mənim ürəyimin üstündən getmir. Elə anlattılar bizi ki, sabah yox bir gün nümayəndə göndərəcək o. Üstəq o qonaq kəndə bu prezident gələndə Salim Məmməlov gəlmişdi. Bizə söz verdi ki, apreldə sizi üçün bir balaca maşınlar üçün körpü qoyacaq. Bura Quba rayonunun gözden könülden, regionların sosyal inkişafından uzak kalmış Cimi kəndidir. Bir çoxlarınız bəlkə də bu kəndin adını ilk dəfədir eşidir. Kanal 13 çəkiliş komandası bugün sizə həm bu kənddən bəhs edəcək, həm də kəndin illərdir həll olunmayan sosyal problemlərini işıqlandıracaq. Baxmayınlar, vabşi bu kəndə baxmayın. Baxan yox deyirsiniz. Bu kənd pis vəziyyətdədir. Olduqca pis vəziyyətdədir. Bunu Quba rayon icra hakimiyyəti də bilir. Respublikanın bəzi şəxsləri də bilir ki, bu söhbət var. Deputatı kimi şikayət eləmiş. Allah, deyə sulbalarımıza bax. Bəli. Nə gündədir, bu bir hadisə oldu. Bu yıxıldı, bu cəmaatı tok vuracaq. Allah eləməsin, düzdür. Bəli, əlbəttə ki, çoxdan belədir. Neçə illərdir, 5-6 ildir bu vəziyyətdə, mən buradayım bu vəziyyətdədir. Bu stolba bura sərniyə bir fikir verir. Buna bağlanır. O, orada calandırılır. Bu əlbəttə ki, uşaqlar burada oynayır, evin yanıdır. Mən yox, siz özünüz baxın, işıqlandırın ki, bu nə dərəcədə axır, qorxuludur yoxsa yox. Bu bir günlük deyil, deyim hə. Kənd sakinləri müraciət eləyib Azər İşıq'a bu haqda. Azər İşıq'a deyiblər bu yaxınlarda, Azər İşıq'a deyə bilmərəm, ancaq bu aidiyyəti qurumlara bura qonaq kəndə bəli. Demisiniz? Demişik, bəli. Aidiyyəti qurumlara deyilib, gəlib özləri də bilir. Bəs bunları kim səriyib, elə onlar sərməyib. Onlar gəlib belə eləyib, düzəldib eləyiblər, yəni? Bunu müəlləməmişəm, qorxuda deyil, bu saatdə qorxuludur, hər an qorxuludur. Külək olanda bura bir səs salır, qarşı az qala ki, qarışsın burada tellər. Keçən il bir danamı tokulurdu burada. Burada? Bəli, deyil, bu çayın içində. Bu çayın içində? Bu uşaqlar da gələ təkcə mənim yox, bu məhəllənin uşaqları bura düzənlikdir, burada oynayırlar. Açıq sahədir yəni, bəli, görürük ki, burada açıq sahədir. Axır, bunun üçün bir tədbir yəni, hər şey göz qabağındadır. Cimi kəndi son günlərdə davam edən mövsümü yağışların yaratdığı çətinliklərlə gündəmə gəldi. Təhsil almaq üçün təhlükəli dağ çayını keçmək istəyən məktəblilər çıxılmaz vəziyyətdə qalmışdılar. Bəzən çay suyu o qədər artır ki, hətta xüsusi nəqliyyat vasitələrinin də hərəkəti mümkünsüz olur. Maraqlısı budur ki, qonşu kənd olan Qonaq kənddə avtomobil yolları dövlət agentliyinin ağır texnikası və işçi qüvvəsi var. Kənd sakinlərinin sözlərinə görə lazım olanda nə bu texnikanı, nə də işçi qüvvəsini görmək olur. Çəkilişimiz zamanı havanın günəşli olmasına baxmayaraq, yenə də dağ çayını keçmək mümkünsüz idi. Çayı keçmək istəyən avtomobillərdə texniki problemlər yaranıb yolda qalır. Bu da öz növbəsində vətəndaşlara maddi olaraq zərər verir. Kənd sakinləri füsünkar təbiəti olan doğma kəndlərindən ayrılmaq istəməsələr də mövcud şərait üzündən bir çox cimili artıq böyük şəhərlərə və paytaxta köç edib. Kəndin yol problemindən sonra isə ikinci ən böyük problemi örüş yerləri ilə bağlıdır. Bəhs olunan problemlə bağlı yaxın günlərdə kanalımızda geniş reportaj veriləcək. Yol mədəniyyətdir deyiblər. Bugün isə kəndin ilk həll olunacaq problemi çəkib göstərdiyimiz yol problemidir. Səsləndirilən problemlərlə bağlı adı hallanan qurumların mövqeyini işıqlandırmağa hazırıq. Kanal 13 olaraq mövzunu davam etdirəcəyik.